Səsim gəlirsən amma. Səs normaldır hə. Obşin <coughs> necəsən? Yaxşıyam, əlayam. Sən necəsən? Amma mən uzaqdayam. Sən uzaqdasan. Uzaqdan uzağa uzaqlaşırıq. Hələ ki. Çox uzaqdayam, hə. Niyə belə ayrı düşdük ki? <laughs> bəlli bilirsiniz səbəblər, bir takım ehtiyaclar, seçimlər və zövqlər, dış etgənlər. İtken sözünün Azərbaycancası məni həqiqətən maraqlı bilmədi, təsir. Mənə başqa belə gəlir ki, bu podkastda çox sözlər olacaq ki, biz onu Azərbaycançasını tapa bilməyəcəyik. Ona görə də yəni əvvəldən mən bunu dinləyən adamların təcrübələrinə, praktikalarına və türk dili biliklərininə güvənərək üzr istəyirəm hamsından. Eliyəcəy bir şey yoxdur. Boşuş mənim, güvənərəm üzr istəyirəm. Həm güvənirəm, həm üzr istəyirəm. Hə. Eyvallah. Belə görsən eyvallah. Yəni belə çıxır ki, onda rus dillilər qulaq asanda belə şey eləyəcək. Burda hal-hazırda bağlayacaq da yəni podkast. Yəni yox, mən mən onlara qulaq asanda nəyisə bağlamıram. Yəni bağlamasınlar məncə. Mən də onların danışdığı bir çox şeyi başa düşmürəm. Mən rusça bilmirəm də. Yəni amma belə Hörmətsizlik olmasın deyə davam eləyirəm ya. Hə, poçet düşmür, düşmür davam eləyirəm. Çalışıram, ən azından. Yəni ən azından gündəlik həyatda işlənən sözlər ondan işlətdiyi sözlərdə daha çox çıxır deyə. Düzdür, indi türkçə əslində bizim cəmiyyətdə rusçadan daha çox daxildir, daha çox gündəliyimizdədir. Ona görə bu artıq bir bəhanə deyil. Yəni türkçə bilməməkdə bir şey yoxdur. Ha, həqiqətən elədir səncə? Türkcə yəni bu qədər yayğın kullanılır ki, Azərbaycan yaygın məruz qalınır. Əslində belə baxanda hədə, yəni evə gəlirlər Cross-un qoşmağa 11 300-dənisi Türk kanalıdırsa, nə bilim 40-zadı Rus kanalı. Onsuz da Ruslarda yəni 300-dən kanal yoxdur, bir dənə yəni, Türklərdə var yəqin ki, o qədər kanal. Ona görə məcbur 100%. 100%. O 300-dən onsa bir 30-na zadına baxılır. Ruslardan da belə bir 1-2-sinə baxılır. O mənim yaralı yerimdir, nə isə. <laughs> Mən deməli nəyə şaşırdım? Bakıya gedəndə televizora məruz qalırdım da, yəni istər. Məruz qalmaq deməyim, ümumiyyətlə mənim marağlı gəldi. TV-dən nə göstərilir. Orda şeyə şaşırdım bu səfər gedəndə. Bir neçə dənə təzə kanalımız var imiş və mənim onlardan xəbərim yox idi. ARV. Yəni adları dəqiq yaddımda deyil, nə bilim İctimai-nin loqosu dəyişib, mənim ondan xəbərim yoxdu. Ondan sonra hə, İctimaiyə update gəlib. Hə. <laughs> Mən mənə niyə xəbər verməyiblər kimi bir tərbə girdim. Elə yo elə bir şey deyil işte onu deməsin. <laughs> Sadəcə görəndə şaşırdım da ki belə-belə şeylər və təzə kanallar falan atırdım baxdım biraz onlara görüm bunlarda yeni nə var. Açığı çox baxmadım, çox da yeni bir şey görmədim yani. Yoxdur, yoxdur. Əslində sən dediyin hissi tam olaraq başa düşürəm. Mən də onu yaşamışdım Türkiyədən qaydandım. Niyə xəbər vermədiz şeyini də tam olaraq başa düşürəm. Adam özünü biraz xəyanət görmüş hiss edir. <laughs> Məngələndə anidən aynasının olmam ağını görəndə məsələn çox pis hiss eləbişdim. Oyda sən çox geridən gəlmisən he. Hə, hə, mən çox geridəyəm. Yəni ən azından İctimaiyyətin loqosunun dəyişməsi biraz da bilinməyə biləcək bir şeydi, amma aynasının olmaması, yəni sən nəylərdin amma hardaydın? <laughs> <laughs> Mağarada zətdə. <zatta. gülüyor> Bu arada Astevend de loqosunu dəyiş. Asteve'nin logosunu değiştirdim. Ben Asteve'ni Ateve zannedeledim. Bayağı uzun bir müddet ve Ateve kimi izledim Asteve. <gülüyor> <gülüyor> ve fergi ne acaba başa düşme. Deyesen böyle bir şey var ki bu Asteve'de ve içtimayda gözlemledim ki gözlemledim dedim müşahide eledim ki ikisinde de logo değişip ve ikisinde de bazı içerikler de değişip. İçerik nedir? Content. Content. Bilmiyorum bunu DG'de bir vurgulayayım sence bunu? Takma boş Mən də başdan danışdıq da, üşüdə. Der. Anlayan anlasın. Mən buyum, kızım. <laughs> Deyəsən, kontentdə e, də de dəyişibdi biraz. Ona görə tam başa düşmədim. AS TV, AS TV-di yoxsa ATV-di? Düz deyirsən. 1-2 talk show əlavə olunub, stilistika biraz dəyişib, işlətdikləri dil biraz dəyişib falan. O da indi internet çağındayıq deyə uyum sağlamaq üçün məcburiyyətindədirlər də onun da. Çünki bizdə televiziya dəhşət geridən gəlirdi, çox çox geridən gəlirdi. Sadəcə istifadə olunan metodika olaraq deyirəm, işlədilən dil olaraq sadəcə, yəni zehniyyət söhbətinə girmirəm, çox geridən gəlirdi. Aynən sunuşu nəzərdə tuturam məndə, sunuş biçimini. Amma yəni indi onsuz da, yəni internetlə yarışa bilmək götüstür. Yoxdur elə bir dünya, elə bir göt yoxdur. Yəni hələ dizilər internetdədir. Əlaqələr internetdədir. Münasibətlər internetdədir. Yəni işlər internetdədir. Musiqilər internetdədir. Hı -hı. <laughs> Biz hal-hazırda hardayıq vəs? Biz özümüz də internetdəyik bir mənada. Varlıqlarımız, kimliklərimiz internetdədir. Portfolyolarımız, CV-lərimiz, bir şeylərimiz, hər şeyimiz ordadır. Əslində köçmüşük hətta. Köçə bilərik. Böyük bir parçamız internetdədir də. 100%. Bizi yəni tanımlayacaq. Biz olan şeylər internetdədir. 100%. İnternet o. Hə, denə. Buyur, buyur. Denə, denə. Qıllatacağdım mən normal bir şey demirəm. <laughs> son indi ikinci ilə girəcəyi ki indi korona səbəti var. Korona səbəti çıxandan sonra istifadəsi onun üstə qatba qat artıb da o natural olaraq evdə qal evdə qalməyəni yoxsan evdə qalıb internetə girəcəksən də istifadəçi sayısı artıb, həm istifadə müddəti artıb. Ona görə də ya, həm bu satış söhbətləri olsun, onlayn satış söhbətləri olsun, həm normal vaxt keçirməyə söhbətləri olsun. Ona görə bir məkan olaraq, nə qədər də özü bir məkansız sfera olsa da, varlıq yeri olaraq. Mekansız deməyə soruşacağam səndən. Ona niyə mekansız deyirsən? Çünki Məkan fikri ümumiyyətlə normal həyatda da çözə bilmirəm oraları. Yəni zaman-məkan düzləmində baxsan ya biraz qarışıq gəlir. Demoli internetdən məkansızlıq söhbəti biraz daha qarışıq gəlir. Onu müzakirə edəyərik. Şeyi deyəcəm, bu internet alış-verişləri söhbəti çox aldı. Yəni Yəhşədi. bilmirəm də Azərbaycanda nə dərəcələdir? Çox dərəcədədir. Bilmən bəki mənim ətrafımda elədir deyə elə hiss edirəm. Bir tık geridən gəlir sanki. biraz delay delay'li gelir siz. Internet Explorer kimi. <laughs> el hadi, el hadi. E, sen öyle optimist bakırsan bir tık yok, bayağı bir tık güven <laughs> gelir. Ama ben şimdi işim bu dakika işlediğim işim gereğince sana dakik diyebilirim ki ben bu dakika piyada kurye işliyorum da. Onlayn alış-verişlər dəhşət çoxalıb. Çoxdur da, yəni belə bir şey yoxdur. Hmm. Düzdür, bu indi hazırki vəziyyətin gətirdiyi şərtlərin məcburiyyətidir, amma tükətim sıralamalarımız, onların necə müəyyənləşməyi falan çox da belə dəyişib deyə bilmərəm əslində. Hələ də biz birinci tip ehtiyaclarımızı qarşılayırıq deyil vəziyyət. Eynidir. Sən bayıra çıxıb nə alacaqsansa, eynisə evdə oturub da alırsan. Hmm. Yəni o mənada hə, bir dəyişim var. Hə, dəyişim var ya, yoxdur o mənada. Var, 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 var. Geri dən gəlirik, amma dəyişim var. Hı. Hmm. İvmemiz güclənib, belə deyərdim. O da bizim nəticəmizdə olan bir şey deyil, sadəcə bizim seçimimiz deyil. Sadəcə adaptasiya. Hətta bizdə korona artı bir də müharibə vaxtı əlavə olaraq məncə internet istifadəsi daha da çoxaldı. Hətta yəni blokada olmasına rəğmen daha çox istifadə olundu. Hə, ya double hə, istifadəsiz. Hə, hə. hə də yəni mətə belə xəbər tutmaq olsun, kanallar da normaldan çox izləndi. Çünki çıxışlar falan hamsa oradan olunurdu. Amma o ara ə, xəbərlər, <laughs> rəsmi olmayan amma hamının izlədiyi şeylər, Twitter akkountları, saytlar zətd. Onların istifadəsiz adı. Yəni uçdu da hə, əməlli başdı. Hə. Edindiyimiz alışqanlıqları buraxmaq çox rahat olmuş. 44 gün dolsa, yenədə insanlar hər gün hər gün eyni bir şey ediyəndən sonra onu rahat rahat buraxa bilmirlər. Həm də şeyi deyəcəm, xəbərlərin televiziyada yayımlandığı ərəfədə bu pen söhbətləri, qadağalar olsa belə, xəbərlərin özü Twitterdə prezidentin yayımladığı açıqlamaları göstərir. Yəni bu nə qədər Elə bir şey var idi. Hə, bu nə qədər ziddiyyətli olsa da, bir mənada televizorun özü də internetə adam daşıma xidmətini servisinə el yirdi. Güncel olaraq xəbərdar olmaq istəyirsənsə, hə, gəlib ona baxırsan. Yəni <laughs> yani, televizor kəndikəndə topuğuna sıxdı deyə bilər miyiz hocam? 100%. 1 milyon faiz. Twitter söhbətinə hətta girə bilərik. Twitter istifadəsi çox aldı da, yani bu net bir şeydir ki, Twitter istifadəsi çox aldı. Instagramdan Twitterə gələn bir tayfa var idi. Və hətta bu söhbətlərin öncəsində mən özüm Twitter-a baxanda gördüm ki, Twitter-da Azərbaycan istifadəçilərində zətn belə bir belə dəyişik bir aura var idi. Yəni elə bir hamı şeydə çayxanada oturubdu. Məhəldim. <laughs> Məhəldəki bisetka olsun, bir geniş bir bisetkadır və hamod. <laughs> <laughs> Çadırda. <gülüyor> Çadırda. Hə, palatkada. Ay, palatka, da, palatka da daha qəşəng. <laughs> <laughs> Xeyirşər ev. Xeyirşər <laughs> ev. Heç kimi, heç kimi eşitmir. <laughs> Məsələn, orada tamada belə səs-küyllü bir mahnı oxuyur. Biri orda nəm arax çiyir, biri nə bilim limonub istəyir falan filan. Bir sürü belə şey vardı. Hə? Yəni detal var. Aləm də hep bir-birinə. <laughs> Amma gerbəliyi orada vurğulayacam ki, hamo bir-birinin fərqindədir. Yəni hamo palatkanın içində olduğunun və burada bir sürü insan olduğunun və hər an ağzından da fərqli-fərqli sözlər çıxdın fərqindədir. Və belə kaotik bir ortam hissələmişdim. Müharibədən sonra vəb şey yəni aləmdə idi bir-birinə. Bu şey insan gəldi müharibədən sonra. Mən o konuda Azərbaycan Twitterının yelliləri desək də, yerli əvvəlimdən belə deyəydim, onlar nə qədər bunu şey edirlər, önəm verirlər. Ona istinadən bunu vurğu edirəm. İstifadəçilərin Instagram-dan gələn, ay yox, nə bilim televizordan gələn, nə bilim evindən gələn hər hansı bir insanları şey eləməyini belə, linçləməyi olsun, hor görməyi olsun, onu bilmirəm, mən mənalandıra bilmirdim başa düşürdüm elə mənim, yəni dinləyib başa düşməyəcəyim çox az şey var, amma haqq hmm. verə bilmirdim qətiyyən buna. Çünki bir insan necə özünün səyləri ilə əldə edə bilmədiyi bir şeylə qürur duyub ona sahib çıxa bilər. Necə yəni bunu biraz da açıla bilərsən? Belə açıa bilərəm ki, insanın sosial media hesabları, bu nə olursa olsun, Twitter olsun, Instagram olsun, Telegram yox, hmm. Facebook olsun. Necə bir insanın qürur duyə biləcəyi bir nəsnəsi halına gəlib onu sahiblənə bilər. Ha. Bu qədərmi? Bu qədərmi <laughs> qədər önəmlidir? Sən bunun söhbətini bu qədərmi dəyərli görürsən? Və ya xod o çadır məsələsi ki, verdiyi, örneyi verdiyi hmm. bayaq. O çadır bu qədərmi şeydi? özəldisən çək. Sən heç mi uğur qazanmamısan, heç mi özünə yer tapmamısan bu həyatda. Mən bu mövzuda çox əsəbiyəm. Biləz də qapmasın. Mən hiss elədim ki, sən həqiqətən əsəbisən. Amma dediyin düzdür, abartılma mövzusu var çünki varlığı bəlkə də odur da. Yəni orada normal həyatda kimsənə 200 dəfə təşəkkür eləyir bir şey üçün ya da məsələn 100 dəfə sevgi, normal həyatda belə bir şey yoxdur da, amma orada bir dəfə tweet atırsan, bir baxsan 500 dəfə bəv gəlir. Bunun tatmini məncə insanın zihnini Çox böyük bir yeri əhatə eləyir. Düzdür, düzdür. Yəni təsdiq olunma tatmini və s. söhbətləri. OK, yəni amma indi biz sən və mən təkcə özümüzdən danışıqmdır. Bu müharibə olana qədər o istifadəçilərin qıyabi kimliklərini və bəzilərinin də real kimliklərini bilirik, düzdürmü? Aşağı-yuxarı. Yəni o vaxta qədərki olan genel olaraq həyata tutumları, fikirləri görüşləri olan tutumları haqqında da azdan çoxdan fikirlərimiz var da, onları da sərgilədiyi fikirlərdir bunlar. Hı. Bunların dan sonra insan belə bir tutum görəndə deyirsən ki, yəni sən o, nə bilim, emojili profillərdən əslində heç bir fərqin yoxdur. Hı. Sən <laughs> niyə fərqin yoxdur? Çünki sən dünənə qədər ər hansı fərqli fikrində linçlənəndə etiraz elədiyin şeydə əynə hərəkəti başqasına gönləndirəndə sən çox qərəzdə olursan, çox təzadlar içində olursan. Və lap o fikri dünyanın ən məntiksiz, dünyanın ən belə ağla məntiqə sığmayan, ən axmaqca fikri olsa belə, sən onun paylaşılabildiyi bir sferada olduğunu, bu, yəni bunun bir çadır olduğunu və çadırda havanın da səs dalğaları ilə sənin qulağına gətirib gətirə biləcəyi cümlələrin ola biləcəyini unutmamalsan. Nə bilim, bu <laughs> biraz da davam eləsəm, mən söyüşlə davam eləyəcəm. <laughs> mən orda nə deyəcəydim? Deməli, təmiz dəryalara getdim, ya, sən danışanda, yəni ağlım başımdan <laughs> qaşdı getdi. O səs də ağalarımın bir koptunsa. Mən yox, təzədən palatkanın içində mən xoxan da orada qaldım. <laughs> sən otuz illər ağam. Hələ hazırda ordayam. <laughs> Ə <laughs> Twitterə bağlı bir şey deyəcəydim. Hə, şey deyəcəydim. Twitterda bir də belə bir şey oldu. Mən özüm şəxsən bunu yaşadım. Heç gözləmədiyim insanlardan bu sözün özü, bu sözün özünün üstünə tartışa bilər ki, mən nə bilim gözləntilərim var insanlardan. Bu onun özü başda başını bir problemdir. <laughs> Amma heç gözləmədiyim insanlardan Ele tweetler gördüm ki biraz aslında özüme kayıttım ki yani kimlerse kategorileştirmişim de yani kategoriyalar ayırmışım ki bu insan belediye bu insan beladı, bu insan beladı. Ama aslında bir de gazlı bir durumuydu da o. Muharibu hakkında herkes bir şey yazırdı. her, her, her bir şey değirdi falan. Ele bir mamette insanlar da Ya yəni, insanların çoğunluğu özünü tutabilmeyib nələrsa yazırdılar. Mənim də follow elədim, izlədim bir neçə insandan. Qərbə-qərbə tweetlər görürdüm. Sonra onlar follow-dan çıxardırdım falan belə. Məndə də qərbə davranışlar <laughs> yaranmağa başlamışdı. Amma yani onun bir də bir də gördüm ki, orada gördüyümüz kimliklərin çoxu demək olar ki, hər hansı bir sosial, qazlı bir olayda əslində tamaman fərqli şeylərə çönebilir. Yəni gözləntini diyelim ki minimuma belə endirsəm, ən en azından onun mənə göstərdiyi bir şey vardı. O göstərdiyi bir şeydən tamaman tərsin, tamaman, yəni əks fikirlili insana çevrildi bəzi insanlar falan. O çox qərbə gəlmişdim ha. Əslində məncə o onsuz da onun özüdür. Hə, yəni göstərdiyi əslində özü deyil. Sənin ona qədər gördüyün şey sadəcə kurgu idi, fiction idi. Hə po internetdə bizim sosial media yaradığımız kimliklər, role play mövzusu nə qədər hər kəsə bilinən amma əslində də vacib alınmayan bir mövzudur. Yəni hamı bilir ki, biz orada müəyyən kimliklər yaradırıq, müəyyən şəkildə bəzəyirik onları, özümüz istədiyimiz şəkildə dekor edirik vəs-əyirəm, amma bunun gətirdiyi nəticələri vecimizi almırıq. Bunun nəticələri səndə dediyin təzadları ortaya çıxardır. Bunun nəticələri bizim bu döyğə depressiya çağında olmağımızın səbəblərindən biridir həm də əsində. Bu mövzu təkcə iqtisadi səbəblərdən və yaxud nə bilim, toplumsal dəyişimlərlə falan deyil. Sadəcə internetin istifadəsi özü bizim ruh halımızı çox pis təsirlərə şey eləyə bilər, sürükləyə bilər. İnternetin özü deyəndə İnternetin özü deyəndə onun istifadəsindəki bizim yarattığımız çatlaqları nəzərdə tuturam. Hmm. Özümüzün özümüze karşı yarattığımız təzadları nəzərdə tuturam. Ya yani, her şey çatır da bu depressiya dediğimiz şey koronadan qabaq yox idi. Depressiya koronadan qabaq yox idi. <laughs> depressiya yəni varlıq olaraq özünü nəzərdə tutmuram. <gülüyor> yani <gülüyor> okay. toplumlarda ya yani, onsuz da yani bir depressiya hakim değildi dünyaya. Korona bunu biraz <laughs> daha sürətləndirdi kimi. Təbi, mən sırf internet kimlikləri, internet modelləri, insan tip modelləri üzərindən deyirdim. Korona açısından demirdim, korona başından demirdim. Hə, ümumi olaraq deyirdim. Hə, ümumi olaraq deyirdim. Koronanın da təsiri var. Hə, okey. O həm öngörüləbiləndir, həm də ki, artıq yapacaq bir şey yox havasındadılar insanlar, amma internet birilə sonra keçməyəcək. İnternetdən maska taxıb qurtula bilməyəcək. internetin zərərlərindən vesaire internetin yarattığı depresi yarattığı tezatlardan bu olmayacak böyle de interneti pisleriyim <laughs> yani interneti yerdən yere vurur interneti böyle çok şey ama sen təbii ki orada biraz farklı aspektleri nazarda tuvu bilirim ama bunu altı boş bir şekilde elyan da olur biraz İnterneti Elbette. böyle pis demək falan Elbette. Şey kim, olurdu, Nene, kim olur da? Nənə-babalarımız kimi olaraq. Telefonu qo yərə, o telefonu qo yərə, o kompüter. Çağır olacaqsan. Yəxərləri <laughs> də çox. Mən məsələn bu gün bu podkastə hazırlanarkən internetin xeyirlərindən biri də oydu ki, mən elə internet üzərindən bir neçə araşdırma elədim. İnternetin xeyirləri. Məsələn gördüm ki, mənə çox qəşəng bir bilgi gördüm. Deməli bilginin yayılması, dərjə olunması baxımından İnternetin ekoloji cəhəti ilə faydası, üstünlüyü var. Ki, təkcə Amerikada İstanbul şəhəri böyüklüyündə bir meşənin məhv olunmasını önləyə bilər. Onu, yəni kağız istifadəsinin yerinə internetdəki məlumatların yayılması belə bir ekoloji üstünlük sağlar insanlara. Konkret faktı həm ölçülə bilər, hesablana bilər düz müəyyən təşkilatlıklara tabe olsa da amma yenə də yəni ortalama hesabla məni şaşırtmayacaq bir bilgidir də bu hesab edərəm də yəni vaul wow, olmaz İstanbul qədər onlar hətta daha da çox olar bütün bilgiləri oradan alırıq düzdür bilginin indi epistemologiya başqa mövzudur yəni bilginin İnternet bilgisinin ne kadar şey olması, değerli sayılabilmesi, doğru sayılabilmesi, o tamamen ora girsem ben yine pislemeye başlamalıyım interneti. Ama koy tariflemişim bir şey. i̇nterneti pislemeden insanları piste. <laughs> yani internet biz olmadan başlı başına bir şeymiş kimi. Pis pis bir şeymiş gibi. Ha, pis bir böyle varlık. Karadonlu bir kafirimmiş gibi. Onsuz da yani şeytan kimi bir şey diyebilirlik de internet. <laughs> Ya yani öz başına. <laughs> yaxşı nümunələr verəcəydin deyəsən. Mən yaxşı nümunə verəcəydim, birini verdim. Bu qədər. <laughs> <laughs> o ba başqaları da başqa böyülüşlərdə. Başqaları da başqa araşdırmalardı. Mən bu şeydən danışacağam. İnternet platformları söhbəti var idi. Bu yaxınlarda Instagramda qabağıma qərbə-qərbə səhifələr çıxdı. Bəzilərini izləyirdim, bəzilərini də sonra yenə-yenə görməyə başladım. Buyur. Yəni elə də bir şey yoxdu burada əslində. Bunlar hamısı burada Azərbaycandan yönətlənən ya da işte kontenti Azərbaycanca olan səhifələrdir. Dədim ki, elə dəhşət bir şey yoxdu. Sadəcə, yəni sosial mediada nələr var, kafasına gezənə də bunlara çatdı. İndi hamısının bir-bir ismini verməyəcəm. Bəlkə də heç birinin ismini verməyəcəm. Deməy istəyirəm ki <gülüyor> <gülüyor> gizəmlərlə doğulsun. <laughs> <laughs> Çox qatiktə, yəni bəzilərini 50 min insan izləyir, bəzilərini 2000 insan izləyir. Məsələn, filmdən əlaqəli olan, film fiction-ı bilirsənsən. Bilirəm, bilirəm. Keçəndə. Nə bilmək? Yəqin ki 8-9 il olar onlar fəaliyyət göstərir, amma Instagram-da 1900 nəfər follower-ləri var. Məsələn, Facebooka baxmamışam, hə, bəlkə. Facebook'da. Mən onlar daha çox elə Facebookdan şey eləyir. Həm yazı falan, orada daha çox paylaşa bilirlər axı, şəkilləri, şəklin üstünə caption olaraq da. Ya Instagram o kontekstdə onlar üçün çox hər veriləşi sayılmaz əslində. Hmm. Platformaların sərhədləri olaraq deyirəm nəzərəddə tuturam bunu. Ə, sanki Az Azərbaycanda daha çox Facebook istifadəçisi var kimə gəlir. Ya ən azından belə alternativ şeylərin Facebookda izləyicisi digər platformalara görə daha çoxdur kimi. 100% oranla baxanda həm də bizim X kuşağı dediğimiz dünyada X kuşağı ama bizde hala da Y kuşağı da Facebook'ta var ve şeydilerde, Ve müeyyən kadar aktifdiler. Twitter alışkanlığı, Instagram alışkanlığı falan okey ama paralel olarak hiç kim. Yani o en küçük barmağımızdan sonra gelen barmağımız var. Şimdi yani ben onu gösterebilmirim. <laughs> Onun için <kim> bir şey. Bu ne de var? Bu yarı hareket edilen barmağımız var. Hep tam açıl, tam şey, şey eləmək olmuş. Digər 4-ünü qatdalayanda o qatdalayan açılandır. Aç <laughs> Səndə 6 dənədir, varma? Mənimdə <laughs> 6 dənə. Bunlar şey dəlilər eyni zamanda. Jurnalda buraxırlar, jurnalları var, sayları falan var. Burada məsələn Instagramda şey var. FF yazarı ol. Hörmətli izləcilər, jurnalımız üçün həvəskar yazar, tərcüməçilər axtarırıq. İşinə maksimum məsuliyyətli. Reklam eləyirmişəm kimi oldu evdə səssiz falan. Sənəti sevən, kinoman, sinefil olan. Nəsə məsələn bunu bir gün, 2 gün qabaq paylaşıblar. Belə yerlərdə niyə yazmır insanlar? Niyə yazmır? Məsələ? Mən özüm də bunu təzə gördüm. Yazmırlar. <laughs> Vallahi sinema sənin sahənə daha uyğundur. Həm həm burada sənə pas atıram, <laughs> həm də yükü sənə atıram, bilmən adı. Ya <laughs> əslində məə şey maraqlıdır ki Bu insanlar kimdirlər? Və nəyin illər? Və vizyonları, missiyonları nədir? Bunlar ümumiyyətli manifestləri varmı? Altyapıları varmı falan? Bunlar məni maraqdır. Ona görə belə şeyləri izləməyə çalışıram ki, nəyinir yəni bu insanlar. Möhtəşəm. Məsələn, ayrı xəttdə bir şey var. Instagramda çox aktiv değillər. Amma məsələn girib YouTube-a baxanda qarbağama kim çıxdı səncə? Kim? Yəni sən böyük ehtimal xoşlamadığın və Azərbaycanda yəni uzun zamandır Underground da tanınan bir idi. AJ. Bəli. <laughs> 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 Məsələn Aziyanın şey idi bu, əhəmiyyət e bir neçə dən məşhurlan söhbət eləyir. Onda baxmışam, müfahibam. baxmışam mən. Yəni reportaj tarzında, qarşılıqlı söhbət falan. Belə bir şeydi. Oturu bizə baxmadım hamısına, amma bu adam bunu eləyir, məsəl. Bu adam podkast falan da eləyir, mən bildiyim qədərilə. Bir podkastına da qulaq asmışdım eksistensializm haqqında bir adını Əli Xəyyam idi səhv eləmirəmsə. E, onun on üzərinə danışmışdılar. Necə idi? Yaxşı idi, pis deyildi belə. İ başqa videolarına, müsahibələrinə də baxmışam. Hə? Özünün yürütdüyü müsahibələr. Onlar da yaxşı idi, pis deyildi. Mən onun gördüyü işlərdən okeyəm bu arada həqiqətən. Hmm. İş, İşinə hörmətlə yanaşır. Çox yaxşı araşdırmalar eləyir, çıxardır o. Amma xarakterini sevmiriyorum diyosunuz karakterini həda odaki artıq şəxsi məsələ üçün. <laughs> <bəşir. gülüyor> bir mənada götürəndə hər şey şəxsleşdirilir. Məsələn, mən bir sənin sənin bayaqçı sualına qayıtmaq istəyirəm ki, sən dedin ki, e, bu, bu adamlar nə edir, bu altyapılar nə təzədir. Hə. Bu əslində bizim ən başından, bu podkastın başından danışdığımız internet kimlikləri söhbətinə gəlir. Sənə onu belə özümcə izah eləyə bilərəm ki, aha. -hə. İndi Biz bir mənada postmodern çaqda yaşayırıq da, həm də kabaca götürsək, tam olaraq ölkəmizdə aid eləyə bilməsəm də Çünki həm modernizmin qalıqlarını, məyən, girdilərini, çıxdılarını yaşayırıq, həm postmodernizmin müəyyən girdilərini, çıxdılarını yaşayırıq. Həm ikinin eksikliklərini görürük, həm bu prosesin eksikliklərini görürük. Əvvəllər modernizm zamanlarında bir insanın bir mövzuda, hər hansı bir peşədə, məsləkdə professionalca irəlləyə bilməyi, onu yürüdə bilməyi üçün müəyyən altyapısı, məyən təməli olmalı idi və bu müəyyən iqtidarı və yaxud çevrələr tərəfindən təsdiqlənməli idi bu indi belə deyil sən oymuş kimi davranmağın bəs eləyir də belə imiş kimi göstərməyin onsuz da ki buna internet sən üçün möhtəşəm bir şərait yaradır aha həm anonimliyi ilə olsun həm təsdiqlənməzliyi ilə olsun vəsaitə sən onun üçün min bir şərait onsuz da tapırsan sən hər şey ola bilərsən sən sinefil ola bilərsən, sən rejissor ola bilərsən, sən musiqiçi ola bilərsən, eleştirmen, tənqidçi ola bilərsən. Burda bir də parantez açarıq. Parantez açım, sonra sən davam elə. Buyur. O status şeyindən danışdı ki, bəzi şeylərin onayınndan keçməsi gərəkirdi. Yəni daha deyəlim ki, müasir vaxtlarda da Aha. Burda hal-hazırda o status şeyi aradan qalxır və birbaşa insanlarla təmas qurulur da. İrəticivə üreten birbaşa üzbəüzə gəlir. Orda da o faktoru insanlar müəyyən edir əslində ki, nə dəyərlidir, nə dəyərsizdir, nə kim istə kinomandır, kim həqiqətən yazardı, kim ədəbiyyatçıdır. Onda belə çıxır ki, yəni insanlara qalanda bu iş ya da yəni bu dəyərlər çox var da, diyelim ki, yazar çoxdur, nə bilim, film yorumcusu çoxdur. Bunların çoxluğu hamısının əslində insanların onayından keçməsindən qaynaqlanmır. Aradakı tampon güc mexanizmları artıq yoxdur deyə sən deyən kimi də o məsafələrin olmaması məsələsi. Ki bu da yenə bayaqki söhbətimizdən əvvəllə nə qayıdırıq. Sən dedin ki, məsafə yoxdur. Əslində necə ola bilmir? İnternet aramızdakı məsafəni qaldırır, söhbətini mən demişdim, sən sonra demişdin. Hə. Ora gətirir təzən ki, məkan zamandan əlaqəsiz, bağımsız bir şəkildə xoxtuğuna görə biz internet sferəsi Burda artıq aramızdakı əlaqədə təsdiqlənə bilirliyin heç bir halı qalmır hmm. və qalmadığıdan sonra Düzdür. Yəni modernist zamanlarda, dövrlərdəki iqtidar olsun və yaxud nə bilim akademiyalar olsun, müəyyən onu təsdiqləyə biləcək bütün qurumlar olsun, onların doğruluğu tənqid oluna bilər, kritizə edilə bilər. Amma vardı bunlar. Bu deqiqə onların ümumiyyətlə yoxluğunun nəticəsindən danışırıq deyə və həqiqətən də hər kəs öz filtresini yarada bilərmi? Həqiqətən də, də dəyərsizlik bir dəyərdirmi? Yəni Yəni sən artıq Bu qədər çoxluğun arasında seçənəklərin daha da çoxalır və bu artıq sən özünü ən azından biraz tanıyırsansansa, nəyə niyəcəyə bilirsənsə, ya da nəyi izləyib, nəyi oxuyub, nəyə qulağa salacağını bilirsənsə, ki bu da biraz özünü tanımaqdan keçirdə yəqin ki, özündən nə qədər baş başa qalmışsan. Onda sanki daha çiziləbilər bir yola doğru gedir. Amma sən bilmirəm, sən postmodernizmi bəyənməyən nərdənsan. Mən uzaq olanlardan, belə deyib, uzaq durmağa çalışanlardan. Həmişə şey, onsuz da səninlə söhbətləyimiz də bu mövzu əksənində olur. Düzdir, indi içində bulunduğun çağa nə qədər yatdura bilərsən ki, o mümkün deyil. Kö Köhnelməyin də, köhnə, hə, köhnə qalmayın. Hə. Köhnə qalmayım, amma ki yeni olacam. Yəni çağa uyum salacağam deyə də. Ağızınıza zür. Doğrular, yanlışlar kriteriyasını. Yəni, nə bilim, Hər şeyin sözü var. Kierkegaardın qəşəng bir dənə sözü var ki, deyir, hər şeyi bilməyin və hər şey ola bilməyin nəticəsində fərd özü ilə ziddiyyətə düşür. Bir mənada əslində postmodernizm budur. Sən hər şey ola bilərsən və hər şeyi bilə bilərsən. Onun ə, baxış açısından götürsək. Çünki dəyərsizlik olmayan yerdə hər şey mübah sayıla bilər. Məyilə görək ki, sən hər şey, hər vaxt hər şey olduğunu zənn edə bilərsən sadəcə, amma əslində 1-2-dən şeysən yani. Sadəcə çox şey olduğunu hiss eləyə bilirsən. Əslində dediyin şey ki var ya, o əslində elə mən maraqlandım. O modernizm onun əslində kısmıdı. Bildim elə oradan nümunə gərəsən. <laughs> Amma anlam arayışı ki söhbətləri var ya. Orda məsələn çox anlamlı bir şeyin Hər hansı bir şey üçün, istə sənət deyə biləcəyimiz bir əsər üçün olsun, istə günlük həyatımızda elədiyimiz davranışlardan nümunə verərsək, məna dediyimiz şeyin ucları çox açıqdır, mənə elə gəlir. Və aşırı bir eşsiz bir şeydir o. Kənardan heç bir şey onun mənalı ya da mənasız olduğu konusunda yargıya vara bilməyəcək kimi. Hətta sən özün belə o mövzuda net bir şeyə vara bilmirsən. Yəni net bir e, tutumma gələ bilmirsən. Bu bu artıq çox normal gəlir mənə. Artıq yox, əslində bu həmişə mənə normal gəlirdi. Be belə bir dünya mənə daha çox çəkici gəlir. Nəyinki daha çox çərçivəli bir şey. Aydındır. Belə mizah eləyim sənə özümü. E, maksimalizə eləmək istəmirəm postmodernizmidə, yəni məsələn bu bayaq örneğini verdiyim Kəqqar söhbətində durumun ən maksimal hədlərində, hər şey hmm. olmaq, hər şeyi bilmək, ən uç nöqtələrini örnək göstərib bir şeyi tənqid eləmək çox asandır. O səhvə düşmək istəmərəm ki, bu modernizmin özü çündə keçərlidir, ki, onsuz da buna görə də postmodernizm dediyim şey bir mənada yaranabilirdi. Amma sırf praktikalardan, sırf var olmuş olan hadisələrdən və gözlemlərimdən yola çıxaraq deyə bilərəm ki, məna dedikdə insan niyə sualının cavabı başqadır, yəni nəyə yarayır sualının cavabı var. Yəni bir şeyin funksiyası başqadır, mahiyyəti başqadır bir mənada. Mahiyyəti onun necə izah edim bunu Azərbaycan dilində. Ay, çömlə. Rusçadır. <laughs> Rusçadır. <değil mi? gülüyor> Danışıram da <eski> rusçası. <laughs> Nəsə ki, səjə başqa cür izah etməyə çalışım. Ya bir şeyin varoluş məqsədi, varlıq amacı, o şeyin yaradıcısından qopduğu andan sonra başqa insanlarca məruz qalanda mənalandırılır. Bu bir əsər ola bilər, bu bir varlıq ola bilər, hər hansı canlı və ya cansız, məsələn, bir musiqi ola bilər, film ola bilər, kitab ola bilər və s. Hı -hı. Mən məsələn yazaram belə deyə, bir əsər ortaya qoymuşam. Əsərdə vermək istədiyim müəyyən fikirlər var, müəyyən. Hem, ən azından baxış açısı var. Fikir olmasa belə, ən azından bir paradiqma var ki, mən onu göstərmək istəyirəm ki, bu var. Mən həyatı belə görürəm, belə mənalandırıram. Mənim bir yazar olaraq, müəyyən mənalı yaradıcı olaraq öz əsərimdən, məndən çıxandan sonra insanlarda yaratdığı fikrə görə qayğılanma haqqım yoxdumu? Bu bu qədər basittimi? ki məndən çıxan şey nə oldu? Hara getdi? Mən bunu demək istəmirəm axı. Hər şey hər cürə məna alandırla bilirsə. Mənim onda ötürmək istədiyim mesaj ki, burada mesajı mən sadəcə bir ilətli olaraq nəzərdə tuturam. Sosial mesaj olaraq falan yox. Həngisi bir fikir olaraq nəzərdə tuturam. Mənim ötürdüyüm mesaj hara get? Mənim bu amacım nə oldu, yəni? Bitirdinsə bir bu, bu mövzuda bir şeylər deyə bilərəm. Buyur, buyur. Mənim bir çizgi film layihəm var idi, hələ də var, yəni davam eləyirəm. Orda məsələn, mən bu layihəni anlatıram insanlara, danışıram, danışıram. Deməyələr ki, istisnasız danışdığım hər insandan gələn başlığıca və diqqətlə soruşulan sual bu olur ki, nəyi hədəfləyirsən? Bunun bütünlüyü hardadır? Bunun mənası hardadır? Bu suala cavab verməkdə çox çətinlik çəkirəm, çünki o şeyi izah etməyə çətindir. Mən bunu qəbul edirəm başda və də irətdiyim bütün şeylərdə də bunu belə olduğunu qəbul edirəm. Belə olmasını daha çox sevirəm. Necə? Mənim əlbəttə ki, ora verdiyim, məsələn, o çizgi filmə verdiyim bir anlam var. Özlüyümdə izah eləyə bildiyim müəyyən mənalar var. Amma qarşı tərəfə keçəndə bu, qarşı tərəf onu alanda, mən istəyirəm ki, o artıq öz mənasını alsın. O onu mənasız olaraq da adlandıra bilər. O onu tamamilə iç mənim görmədiyim, anlatmadığım çərçivədən dəyərləndirə bilər. O məni narahat eləmir. Əksinə mən orada çoxluğun yaranmasını xoşlayıram ki, mənim görmədiyim tərəflərdən insanlar bir şeylər görür və onlar da fərqli qapılar açır, məndə fərqli qapılar açır. Onun ıı, ürətəni olaraq təbii ki mən ora bir məna qoyuram, amma onun yansıması məncə fərqli olmalı deyə düşünürəm. Ki sən onun nə qədər müəyyən bir mesajla verirsən, ver, o onsuz da gedib çatdığı yerdə fərqli ıı, izlər buraxacaq kimi fərqli çarışımlar yandıracaq. Düzdür, düzdür. Oqonda razıyam səninə. Mənim takıldığım, ya ilişdiyim nöqtə həm də bilirsən nədir? Mhm. Yəni bir az uzun yoldan gələcəm sənə bu dəqiqə beynimdə olan şeyi izah etmək üçün. Qısaca ən ə, sərt ifadəsi ilə, ən kaba ifadəsi ilə izah etsək, modernizmin, rasionalizmin işıq olaraq götürülüb, onun işığında irəliləməyi, yəni ağlın mütləq ilah olaraq götürülüb, mütləq bir mayaq olaraq götürülüb. Onun ışığında irəliləməyi və bunun evrənsəlləşdirilməyi üzərinə qurulan bir çağı idi bir mənada. Sonrasında hardasa 1-ci dünya müharibəsinin sonları, 2-ci dünya müharibəsi ərefələrində falan ki, bu da hardasa varoluşçuluğun falan yarandığı dövrlərə təsadüf eləyir. Ki o da ilişkili idi, ilişkili hadisələrdə bir-biri ilə. İnsanlar döndülər, getdilər ki, ən pass nə oldu biz elimin ışığında, ağlın ışığında, bilimsəlliyin ışığında irəllədik, lakin bizim yaratdığımız bu cəmiyyət və bilim və texnologiyanın yaratdığı bütün ə, elmi icadlar bizə tərəf çönüb, daha yüksək miqyaslı yerləri məhv eləyə bilən bombalara, daha çox insanı məhv eləyə biləcək silahlara gətirdi, çıxardı. Nə oldu bəs bizim əvvəlində dediyimiz ağlın gətirdiyi cəmiyyət modeli kimisindən bir üsyan çıxdı. Nə oldu idealizm? Hə, nə oldu modernizm kimisindən. Bir üsyan çıxdı və burada ağlın kritizizmi daha çox düzdür, ağlın özünü ən çox kritizə edən insan Kant olmuşdur. Kantın özü modernizmin banelərindən sayılır, amma ağlın nəliyini yox, ağlın funksiyasını tənqidi baxımından postmodernistlər o barəyə daha çox önə çıxmışdılar. Mən bunu fikirləşirəm ki bu bağlamda götürsək, bu hadisələr eşliyində götürsək və bundan sonra da işlə işte dediğimiz ədəbiyyatda, sənətdə, fəlsəfədə postmodern axınlar başlamağa başladı ki, işlə işte, dəyərlərin, normların, toplumsal normların, biçimin tənqid olunması və s. bu hadisələr ışığında sən ağlın tənqidini edə bilmək üçün xronoloji olaraq deyirəm, sadəcə əvvəl və sonrası olaraq deyirəm, ağlın gətirilərini, avantajlarını və nəticələrini, deneyimləyi bilib, ondan sonra ağıl tənqid eləyə bilərsən. Sən sadəcə içində doğulduğun çağın, çaq səndən bunu istəyir deyə bunu etmək mənə həm səmimi gəlmir, həm məntiqli gəlmir. Bunu izah eləməyə çalışıram ki, yəni onsuz da sənin məcbur olduğun şeydir də ağl bir mənada. Sən onsuz da bu ağlın gətirdiyi nöə yüngül qanunauyğunluqlar sayəsində onsuz da həyatda qala bilirsən bir mənada. Bu həyatda qalmaq sadəcə biologik olaraq nəzərdə tutmur. Həm mədəniyyəti sürdürməyi, həm elmdə bu dəqiq tutduğumuz telefon, qabağımızdakı bilgisayər və s. elmi texnologiyanın inkişafında irəliləyə bilməyimizi, sıçraya bilməyimizi sağlayan şeyi sənin özünün iradənlə yaratdığın müəyyən axmaq prosedurlar, eqovon gətirdiyi toplumsal dəyişimlər və s kimi göstərib ondan rahatca üz döndərə bilirsən. Bu xəyanət onu eləyə bilirsən. <laughs> Burada məncə ağıl çox böyük xəyanət oxuyur. <laughs> <laughs> Valla Ceyhun Ağadan eksklüziv yorum var. Hə, magazin oldu biraz. <laughs> başa düşürəm amma deyirsən ki, hani yəni, belə başa düşürəm ki, biraz məntikli olun da, yəni. Biraz məntikli olaq. Məntiqi məntiq əgər ağlın gedişlərinin necəliyidirsə, ki, mənim bildiyim elədir. <laughs> Ağlın hammlelərinin, zehninizdəki bütün gedişlərin necəliyini, formulları bizim bu dəqiqə məntiq dediyimiz şeydir. Məntiqin özü belə ta insanlıq tarixi boyunca müəyyən evrələrdə evrimə uğrayıb, dəyişib. Aristotel tərəfindən, Hegel tərəfindən, sonra qeyri-səlis məntiq və s. Bunun özü belə tartışmaya açıqdır. Mən bu konuda okeyəm, okay hər şeyi tartışmaya açıqdır və hər şey tənqid olunmalıdır, oluna bilər və s. Amma sən sənə bu tənqidi edə bilmə funksiyasını, işlevini verən şeyə üzüvü çöndərəndən sonra, ona xəyanət edəndən sonra, nə bilim, üzgünəm. <laughs> Yəni təbii ki, bəzi qaranlıq nöqtələr var. Onları da danışarıq. Məsələn, sənəd konusunda biraz daha esnekdi bu çərçivələr. Yəni sənəd konusunda mən ümumiylə daha şey üzü istəmirəm sözü kəsirəm. Daha onsuz da bu indiyə qədər danışdıqlarımı ona aid eləyə bilməyəcəyim təkdik mövzulardandır, yəni. Orda birəsən. Hə, okay. Əslində necə deyim? Məndə kafam belədir ki, yəni sənə dediklərində Mənə ola bilər tez olan şeylər kimi gəlir, həqiqət kimi gəlir. Amma bunu tam tərsində həqiqət kimi gəlir. Yəni bunu <laughs> müzakirə edəyərik daha geniş bir başlıqlar altında. Ha, düzdür. Buna ayrıca bir bölüm belə şərh eləyə bilər. Okay, onda təzə başlıq kimi istəyirsənsə, biraz danışaq bundan. Azərbaycanda niyə Spotify yoxdur? Azərbaycanda niyə Spotify yoxdur? Deməli, mən bu gün vaxtın Spotify 79 ölkədə fəaliyyətdədir. 79 ölkənin içinə biz daxil ola bilməmişik. Azərbaycan. Nəyə görə? Bunun cavabını bilən cavabına baxdın? Bunun dəqiq bir cavabı yoxdur. Verilən cavab, ümumilikdə verilən cavab budur ki, sizin ölkənizdə yetəri qədər tələb yoxdur. Aha. Ki bu çox axmaqca bir cavabdır. Mənə də elə gəlir. Niyə axmaqca bir cavabdır? Yəni belə bir dünya yoxdur. Onsuz dünya belə işləmir ki, hər şey əvvəlcən tələb olsun, sonradan şey gəlsin, ürün gəlsin. Yəni də bir də sən şeysən, yəni mal satmırsan ki, yəni sən son çı platformsan və dinləniləsən falan, yəni bunu necə öncədən şey eləy bilərsən ki, "Baş çox tələb yoxdur" falan. Sən yoxsan deyə, yəni tələb yoxdur da. <laughs> çox normal bir şey deyil bu. Yüz Sen yoksan. Açız aç abi. Müziği açız. Bak alanda dedim ki ya Spotify'ı premium eleyeyim. YouTube çünkü ancak kompüterden izlenebilir. Telefonundan da ki musiki dünleme için elverişli değil de ekran, video, video. Aha. Ondan sonra... YouTube Premium da yoktu bu arada. Ha YouTube Premium da yoktu bu arada. Hmm. Yoktu. Azerbaycan'da YouTube Premium da yoktu. O da 69 ülkede fəaliyyətdədir. Və sənə şaşırtıcı bir də bir bilgi deyim. Bu 69 ölkənin arasında Nijeriya daxildi. Nijeriya amma yəni əslində Nijeriya olması şaşırtmadı çünki yəni Nijeriya səviyyəli bir ölkədir. Hə. Bu iki başlı bir cümlədir. Ə <laughs> <laughs> bir mənalı olaraq amma. Hə. Məsələn Soundcloud var. Soundcloud məm canım, ciyərim bir application idi çünki həm göz ağrım, Hem sıfır reklam hem de yani dizaynını böyle nece diyeyim o kiliğini pozmayan tek tük <laughs> e, applicationlardan, platformlardan biridir yes, SoundCloud yes, ki yes. cızığından çıkmıyor. SoundCloud'u ben musikilerin Facebook'una okşadım. Musikilerin Facebook'u doğru. <laughs> Geçen Güzel benzetmedi. Yani alternatifler çoktu. Bir, e, amatörler çoktu ki bu çok severim ben bunu. Sən modernist adamsan, sevmərsən sən daha belə əllə tutulur şeylər. İndirsən muhtemelen. Arxa fonda sən də böyük ehtiyac. Funksiya, ihtimal... qardaşım. <laughs> mən hədəf funksiyaya baxıram ki, mənim istəyimi yerinə yetirsin, mənim nəyə ehtiyacım varsa onu qarşılasın. Bu qədər, yəni bir mənada minimalistikdir, həm də əsas odur, anlaşa bilərik. 100%. Faiz. 100%. Faiz. Əsas temodur, yəni kim olursan ol, gəl söhbət edək, oradan gəlir. Yəni Mevlana'nın spotfoy olmayan bir ölkədə yaşasa idi, bilmirəm. <laughs> Dünən küçədə gəzirik, bir dənə başında təkke olan dayıday bizi durdurdu belə yolda. Gülə-gülə dedi ki, Mevlana'nın bir lafı vardır, bilir misiniz evladım dedi. Biz də bilməyiz falan demədik. Baxdıq dayıya, baxırıq yəni izləyirik dayını. Adətən bir teatr səhnəsindən bir epizodu izlər kimi. Dayı dedi ki, işdə. Işte dayı dururmu yapışdırmış <laughs> cavabı. <laughs> <laughs> Eynən də o meşhur cavabı yapıştırdı ki, "Vas ya göründüyün kimi ol, ya olduğun kimi görün." Sonra arxasından dedi ki, "Sizcə niye bu sözü deyib?" Eynən. Belə bir səssizlik oldu, yəni. <laughs> Mən, yəni dostum dedi ki, "İnsanlar çox yalan danışır ona görə." O da onun qarşılığında təkrərdan bir də nə bir deyim yapıştırıb yoluna davam elədi. İki dəfə dalbadaldı dedi. <laughs> İki dəfə dalbadaldı dedi. Biz də de danışdıq ki, bir də o dayıya dənk gəlsə, çünki bundan qabaq dostumu dayıya dənk gəl və dayı eyni şeyi deyibdi. Ona Mevlanao ya göründüyü kimi o sözünü təkrər eləyib. Hə. Danışdıq, yəni bir də o dayıya dənk gəlsək, bir dənə söz hazırlayaq bunun üçün. Biz də ona ata sözüylə və ya işte bir deyimlə qarşılıq verək. Çox gözəl. Siz dayıya hazırlanın. Məndə yenilə hazırlanıram. <laughs> <laughs> Sıdaya hazırlanın ben de geldim. Bir ara kaydırdın, nem kaydırmadın bir şey oldu. Ben kaydacağım. Kaydışım mühteşem. Yani mühteşem olarak bilmiyorum. <laughs> Ona çalış, Dönüşüm. Dönüşüm mühteşem olsun diye elimden gelen her şeyi. Güzel gibi, güzel. Gözlüğü. Bir neçaya orada. Mesafe tanımaksızın. Hmm. Mühteşem sohbetler misin? Yani onsuz da mesafeleri ortadan qaldırdıq deyim. Bu podkestdə bunun başlanğıcı olsun. Kəs. Yes. Deməli bir dən şəkil fırlanır hər yerdə. Facebook-a girirəm, xüsusilə sponsorlu reklamlarda bu şəkil çıxır ki, Bəsbəkidən Şahdağ və Babadağın bir fotoqraf onların şəklini çəkibdi. Gördün onu? O şəkli gördüm. Aha. Hə. Sonra məndə Facebook-da o qədər bu face control olayını eləmişəm ki, yəni bu mübahisələr belə yoxdu da, mən bu şəkil haqqında mübahisənin olduğunu soruşo şəkilin dedim ki, görüm kim çəkib bunu, girib Instagram-dan baxanda gördüm ki, təzə post atıb və orada biz açıqlama yazıb ki, yəni bu şəkil həqiqətən çəkilib, nə bilim girib şey eliyibdi, Google Maps-dan xətt qoyubdu ölçü qoyub, uzunluq qoyub ki, yəni bu şəkil həqiqətən realdır da. Ondan sonra başa düşdüm ki, hə, bu şəkilin fake olduğu, Photoshop olduğu haqqında qızğın söhbətlər gedir və insanlar deyirlər ki, yox da mümkün deyək, Bakıdan Şahdağ görünə bilməz. Digər insanlar da deyirlər ki, yox, mümkündür, biz ölçmüşük, görünür. Ha, hə, belə bir dənə müzakirəyə dəyin gəldim. Gecə. Mən onu Facebook-da gördüm. Hmm. Altında qəşəng imurtdaşırdılar. Nə M nə imurtdaşırdılar? qəşəng dediyim, yəni gülməli mənasında qəşəng deyirəm ki, mürtaşidlər ki, bu ola bilməz. 1-2 hə. dənə də tutan komment var idi ki, tutan kommentləri yazan qəqaşlardakı şey olurdu. Mən bu poxun çıxanıyam. <laughs> mən bu işin <laughs> mən bu işin içindeyim. Lensdən mənsdən başım çıxır, kameradan azaddan başım çıxır və mümkündür deyə ifadələri var idi. Qəqaş Instagram-a şəkli çəkdik, fotoaparatın şəklini qoyub ə, cinayət tətbiqində. Ə, ki, yəni bununla işləmişəm cinayət. Bizdə şey niyə olmur ya? Belə mimlər niyə olmur məsələn, o şahdağın yerinə fotoshop edirsən, məsələn şey qoyursan, nə bilim Riodakı o heykəli qoyursan ki, Bakıdan Rio heykəli görünmüş kimi, <laughs> mimlər niyə olmur? Yoxsa olur, biz görmürük. Elə Antarktika anladığı görsən. Ə, keçən çiçirdi. Axut Marselə də özün elə. Əslində elib paylaşa bilərim öz Facebook hesabımdan. Elə elə. Axut yoxdur prosta. Mən fikri verirəm be eləmək istəyən eləsində. Çox absurd şeylər eləmək olar həqiqətən. Ora nələr-nələr qoymaq olar da. Hollywood yazsın da qoymaq olar, qəşəngdir. <laughs> Hətta pabadağının üstünə promo Hollywood yazsın, qoymaq daha qəşəngdir. Hə, o da başqa bir kontent <laughs> olar, amma yaxşı olar hə. Sən yakınlaşdıraq bəlkə. Onda son söz olaraq bizi dinləyənlərə nə demək istəyirsən? Onda Allah, Allah səbir versin. Halaldır. Möhtəşəmsiniz. Siz, nə bilim, siz necisiniz? Ən yaxşılara layiqsiz. <laughs> bu, bu biraz utandırıcı oldu məncə. <laughs> bu cringe oldu məncə, həqiqətən. Biraz da erotik oldu səsin. Hmm. Nəsə. Onda görüşənədək. Görüşənədək.